Təkərdoğanın fikri və Türkiyə dövlətinin istəyi kimi deyilmədi. NATO-nun istəyi kimi deyildi. Çünki o sammitdən deyil idi. Onca da Azərbaycan hakimiyyəti bir özü müstəqil şəkildə bu məsələyə, mən Rusiyanı istəyirəm gəlsin, bu da qalsın və yaxdı istəmirəm getsin kimi bir məsələ deyil. Erdoğan NATO sammitində 2025-ci ilə qədər Rus südməramları Qarabağdan çıxmalıdır deyə fikir bildirmişdir. Ofisirləri Kanal 13-ün önündə çıxışı zaman tarixçi, politoloq Gələndər Muxtarlı bildirib. Bütün dünyanın gözü qarşısında deyilən bu fikir təkcərdoğanın yox. NATO-nun istəyi kimi səsləndirildi. Ona görə də Rusiya bölgədən getməlidir deyə o əlavə edib. Rəcəb Tayib Erdoğanın 2025-ci ilə qədər rus subnəremləri Qarabağdan çıxmalıdır tezisini və ya da fikrini eee NATO-nun sammitində vermişdir. Bu e, bu elə-belə məsələ değildi. Biri var adi bir jurnalistin sualı əsasında bu fikri deyildi. Bir də bax NATO sammitində bütün dünyanın gözü və diqqəti orada olduğu bir yerdə halda bu cür fikir nümayiş etdirdi. Əlbəttə bu çox ciddi məsələlərdən, mətləflərdən xəbər verir və həm də bu fikir Təkərdoğanın fikri və Türkiyə dövlətinin istəyi kimi deyilmədi. NATO-nun istəyi kimi deildi. Çünki o sammitdən deyil. Onca da Azərbaycan hakiməti bir özü müstəqil şəkildə bu məsələyə məruzan istəyirəm gəlsin, bu da qalsın və yaxdı istəmirəm getsin kimi bir məsələ deyil. Bu qlobal məsələdir. Rusiya bu bölgədən getməlidir. Çünki şərqlə qərbi birləşdirən hərbi ə, ə, xarakterli de, olmayan, yəni belə deyək də hərbi add olmayan, ticarət xarakterli kommunikasiyaların bu Hindistandakı o G20-lərin ki böyük sammit keçirildi. O sammitdə Hindistan Ərəb Ərəb dövlətləri üzərindən Ə, İsrail daxil olmaqla Aralıq dənizindən Avropaya çıxması məsələsində çox ciddi bir problem ortaya çıxıbdır. Bunu Səudiyyə Ərəbistanı açıq şəkildə ifadə eləmişdi ki, İsraillə o halda biz razılaşacağıq ki, Fələstin problemi əsərlənin tapış olsun, yoxsa biz bununla bir layihədə iştirak etmək niyyətimiz yoxdur. Belə olan hə halda alternativ layihə kimi yenə orta xətt proqresi bizim region gündəmə gəlir. Bizim regionun Rusiyanın e, əs mövcudluğuna görə bizim bölgədə Rusiya həm Xəzər dənizində 18 17-18-ci illərdə 1900, e, nə üzr istəsəm 2017-18-ci illərdə Xəzər dənizində o da, e, ə hə təcizdir. Xəzərin sahsuna dair o anlaşmalar idi. Ondan sonra Qarabağ'a Sülməraman adı altında yerinməsi ilə bağlı yaratdığı təhdidlər ə, Orta Şərq projesini cənab məhsulutu ilə nəvəzlənməsinə gətirib çıxartmışdı. Yəni cənab deyəndə mən gərmələrin yeni layihəsini deyirəm.